Azərbaycanda bir sıra dövlət qurumlarında ciddi islahatlara ehtiyac yaranıb. İş o yerə çatıb ki, dövlətdə maliyyələşən bu təşkilatlar iqtisadi inkişafı əngəlləyir, büdcə üçün böyük yük daşıyır, cəmiyyətdə xoşagəlməz rəylərin yaranmasına rəvac verir. Konkretəs xəbər verir ki, Azərbaycan Demokrat Partiyasının sədri Sərdar Cəlaloğlu öz açıqlamasında Azərbaycan Hesablama Palatasının 2020-ci il üzrə hesabatından bir sıra rəqəmləri ictimailəşdirib. O, bununla bir sıra ciddi məqamlara aydınlıq gətirib. Həmin hesabata görə, təkcə Azərbaycan Dəmir Yolları Qapalı Səhmdar Cəmiyyəti 2020-ci ildə dövlət büdcəsindən 695 milyon manat alıb. Amma sözü gedən qurum ölkə büdcəsinə 19 milyon manat vergi verib. Azərbaycan Hava Yolları Qapalı Səhmdar Cəmiyyəti isə 23,9 milyon manat dövlətə vergi verib. Əvəzində isə 225,9 milyon icra xərci alıb. Azərsu Açıq Səhmdar Cəmiyyəti 10,6 milyon vergi versə də, büdcədən 400 milyon manatdan bir qədər artıq xərc alıb. Azər Enerji Açıq Səhmdar Cəmiyyəti 33,5 milyon vergi verib. Lakin elə həmin il büdcədən 147 milyon icra xərci alıb. Sərdar Cəlaloğlu bildirib ki, yalnız Xəzər Dəniz Gəmiçiliyi Qapalı Səhmdar Cəmiyyəti dövlət büdcəsindən 10 milyon manat maliyyələşdirilsə də 13 milyon manat vergi verib. Elə bu rəqəmlərdən görünür ki, bir sıra dövlət şirkətləri Qapalı Səhmdar Cəmiyyətləri özəlləşdirilməli, bu istiqamətdə dövlət xərcləri sıfıra endirilməlidir. Əlbəttə, son söz dövlətin ali rəhbərliyindədir. Müşfiq Tofiqoğlu, Konkret TV.